Mən elə düşünürdüm ki, əvvəlki oyunlarda daha yaxşı təsir bağışlayan İlqar Qurbanovdan istifadə eləmək olardı. İndi Həbib də oyunda olub, yəqin o da fikirlərini bildirər. Həbib, Qarabağla bağlı əlavə edəcəyim şey var mı? Qısa. Məncə Emin hər şey lazım olan. Onda keçək digər bir vacib oyuna. Yəni Bakı Bacılar Bandoviçi rəhbərliyi altında iş qələbəsini qazandı və bu Kəpəzlə maçı təsadüf etdi öz meydanında. Kəpəzin qapısına 3 top vurdu. Təbii ki, yəni birin buraxsa da, yəni bu qələbə üçün yetərli oldu. Həbib, səndən başlayaq. Yəni Bakı belə deyək, qələbə qazandı, amma Bandoviçin həmişə biz müzakirə edirdik ki, ən azından məşqçi işi müəyyən müddət görünməlidir, az da olsa görünməlidir. Bu oyunda o onu görə bildinmi yəni məşqçi işini? Məncə Bandoviçin işinə qiymət vermək üçün Kəpəzlə oyuna baxmaq lazım deyil. Yəni ən azından Bakı öz deyək potensialına uyğun komanda ilə olmalıdır ki, orada nəyisə görsən. Çünki Kəpəzin bu gün heyətinə baxıram. Mən açığı futbolçuların adlarını bilmədim çünki yəni cavanlar, gənclər idi. Yəni adlara baxdım. Burada bir neçə ad var ki, məsələn mən heç bunu neçə ildir jurnalist qədər bunları təzə görürəm. Yəni alt deyək aşağı komandadan gəlmə, tərəqqidən oradan da. Yəni oynamayan uşaqlardır. Bunu gəlib əgər Bakı bu komandanı da yenməsə və hətta düzdür bir neçə epizodlar oldu, daha çox gol vurmalı idi. Yəni mən bu gün Bandoviçin işini onda görə bilərəm ki, yəni yeni gətirilən bu Mansiosun 2 golunu qeyd edə bilərəm. Futbolçu bir növ əsl hücumçunu xatırladır. Yəni onun topu qəbul etməyi, zərbə anında dəqiq oynaması bu hiss olunur. Bandoviçin işi bu gün sənə nəsə demək çətindir. Sənə Bandoviç haqqında müəyyən fikirlərim var. Bax elə dediyi futbolçu haqqında da danışacağam. Bandoviçin mən oyun quruluşuna baxdım, meydanda futbolçuların düzülüşünə baxdım və müəyyən mənada mənim xoşuma gəldi. Mən nəticədən danışmıram, oyundan danışmıram. Təbii ki, mən Həbibdən razıyam ki, bu oyun onun işinə qiymət verəcək bir oyun deyil. Amma mən düzülüşə baxdım və mənə görə, indi hər insan bir futbol bilgisi var, jurnalistdir. Mənə görə düzülüş çox yaxşı idi. Və orada misal üçün 22 nömrəli bu Mansios oynayırdı hücumun sivir ucunda. Onun yanında və sanki insan kimi deyil, bir qədər yaxın oynayırdı. Bir tərəfdə Rəhman Hacıyev, bir tərəfdə də Novruzov. Nurlan Novruzov. Həm Rəhman Hacıyev, həm Nurlan Novruzov çox yaxşı hazırlaşmışlar oyuna. İkisi də dinamik, sürətli, texnikalı, hər zaman ona dəstək verirdilər. Və onlar Qarabağdakı kimi belə deyək, çox cinah, Əhram misal üçün necə oyun Qarabağ, bir cinahda, bir cinahda digər futbolçu, belə bax, belə, çox cinah çəkdilər. Bunlar ona daha yaxın oyunlar və müdafiəçilər zonaya girib çıxmaq üçün şərait yaradırlar. Yəni bu baxımdan quruluş xoşuma gəldi. Mansosu Həbibdən fərqli heç bəyənmədim. Niyə bəyənmədim? Bu Yunan futbolçu çox ləngi idi. 2 gol vurmasına rəğmən bəlkə bir 3 dənə real şansı qaçırdı. Yəni hər oyunda bu qədər vəziyyət yaranmayacaq, bu qədər boşluq olmayacaq, bu qədər səhvi yol verməyəcəklər. Bu baxımdan misal üçün mən Mansiosun gələcəyini orada heç işıqlı görmürəm. Amma konkret Bandoviçin həmin oyunda futbolçuların düzlüşü, seçimi, heyət seçimi bəyənirəm və buradan Fox-a səslənirəm ki, Nurlan Novruzovla Rəhman Hacıyevi diqqət mərkəzində saxlasın və onları seleksiya xarakteri toplanışlara çağırsın, hər zaman izləsin də. Bizdə ümumiyyətlə belə deyəndə deyəndə ki, falan futbolçu milliyə namizəd olmalıdır. O demək deyil ki, bir kağız götürək, buna bir quş qoyaq ki, bax bu futbolçu bundan sonra gələcək. Yox, bu kağıza quş qoymaq yetərli deyil. Hər zaman o futbolçuları izləmək lazımdır. Fox özü də izləməsə köməkçiləri izləyib hesabat verməlidirlər və o Bandoviçin bu gün üçün demirsən də sən ən azından yəni qarşıdakı yəni baxsın bu gün istifadə edə bilsə istifadə eləsin. Hazır deyilsə gələcəyə baxsın. Yəni onlara hər oyundan sonra mən yenə bildirirəm. Hansı ki futbolçu milliyə namizəddir, hər oyundan sonra onların haqqında bir hesabat tərtib olunmalı və baş məşqçinin əlaqəsi ilə o futbolçuya tapşırıq verilməlidir. Bu gün nə çatmır, hansı oyun komponentləri üzərində işləməlidirlər, nə əlavə eləməlidirlər, bax belə. Kəpəz haqqında müəyyən sözlərim var, amma qoy yaşa mənim fikrimi. Yaşa mən. Təbii ki siz klubda da işləmişsiniz, eləcə də yəni AFF-da da çalışmışsınız. Bir ümumiyyətlə bu futbolun içində olan funksioner kimi Bakının bugünkü durumunu necə qiymətləndirirsiniz? Yəni perspektiv görünürmü? Yəni Bandoviçlə böyük uğurlara getmək olar mı? Hesab edirəm ki, Bakı artıq bir neçə ildən bəri bu qədər sarsıntılardan sonra artıq nəhayət göz yolunu tapmalıdır və tapmaq üzrədir. Bakı artıq ayılmalı, dərk etməli və qarşı məqsəd qoyub məqsəd uğrunda çalışmalıdır. Hesab edirəm ki, artıq bu yolu tapdılar və elə Bandoviçin açıqlamalarında da öz xəttində də bu aşkar görünür ki, komanda artıq ciddi məqsədlər üçün çalışacaq, vuruşacaqdır. Və bundan əlavə mən
yenə də, yəni çox qaranlıq bir məsələ kimi qalıbdır bütövlükdə futbol ictimaiyyətində. Bu tele yayını nə vaxt boş tutacaq? Axı hamı jurnalist deyil, hər oyunda stadionlara gitsin və onlara getməyə imkan tapsın, orada oyunları izləsin. Və futbol azarkeşləri hər an buradan, bunu buradan dalgaya göndərmək mümkün deyil. Mərdəkana göndərmək, baxı, bu vaxt nə necə oldu? 19 il bu translyasiya baş tuta bildi, 20-ci il baş tuta bilmədi. Hansı əsaslı bir səbəb ola bilər ki, Azərbaycanda heç bir tele yayım, yəni tele yayımı, heç bir televizi kanalı, o cümlədən misal sizin özünüz də yəqin ki, bilərsiniz, sizin tele kanal nəyə görə üzərində götürmədi bunu? Nədir burada məsələ? Elə buna görə də çoxlu, bilirsiniz nətərdə, ictimaiyyətdə həddindən artıq kəskin reaksiya doğurur və hətta bəziləri soruşur ki, çempionat nə vaxt başlayır? İnanırsınız mı? Çox olur. Yəni belə hal olmaz heç yerdə. Siz Avropanın ikinci bir dövlətini göstərə bilərsinizmi ki, öz milli çempionatının translyasiya eləməsini yaymasın? Yəni futbolun inkişaf proqramına kateqorik belə bir qətiyyətlə ziddi belə bir hərəkət. Deyərdim ki, yəni futbolun kütləliyində ən böyük maniyələrdən elə biridir. Ki ona görə yersiz söz söhbətləri yayılır ki, yersiz, tamamilə yersiz söhbətləri yayılır ki, müzakirəyə çıxarmaq, çıxarmamaq üçün, epizodları kütləvi görməmək üçün və yaxud deyirlər ki, futbol qurumu, yəni AFFA və yaxud PFL yeni Lig TV yara, bu çox yaxşı aldı öz üzrünlə geri yaradılarsa, yəni yaradılması nəzərdə tutulur, gözlənilir, yəni onun vasitəsində yayımlanacaq bu. Ha, çox yaxşı aldı, bəs o yaradılana kimi, bəs əhalini kütləvi şəkildə futbolsuz qoymaq olarmı? Məndə olan məlumata görə 500, yəni 506 orta statistik məlumata görə 500-600 min nəfər bir maçı izləyən azarkeş kütləsi vardı. Təsəvvür edin 4 turda 2 milyon yarım bir demək publikadan, publikanı futbola baxmaqdan məhrum eləmişik. Cavab verin, daşımalıyıq bunu. Yəni, mən öz fikrimi bildirmişəm bu yayımla bağlı və indi müəyyən fikirlər səslənir ki, Azərbaycanda yeni futbol kanalı yaranacaq. Yəqin ki, mətbuat işçiləri bilirlər ki, o ideya məndən gəlib, yəni Futbol Plus qəzetində təşəkkür edirəm o fikrimi. Saytlarda oxuyandan sonra Qolaz və digər saytlara təşəkkür edirəm ki, o fikrimi səsləndirdim və onlar yerləşdirdilər və Futbol Plus qəzetində o maraqlandı. Yəni, çox yaxşı ideyadır, inşallah ki, alınlar. Yəni, buna sevinirik, qoy alınsın. Amma mən istərdim Bakı Kəpəz oyunda müəyyən mənada Kəpəzində bir çıxışına qiymət verim. Mən Mahmud Qurbanovu iki qat təbrik edirəm. Bir təyinatı görə təbrik edirəm, bir də o günkü cəsarətli oyuna görə deyəcəm nəyə görə. Baxın, start heyətində baxdım, 5 dənə əvəzcə heyətin futbolçuları var idi. Onlardan biri Emin Əliyev idi, mən onu Kəpəz Azal maçında görmüşdüm, çox bəyənmişdim. Biri Zaur Tağızadan başçısı oğlu Elvin Həsən Əliyev, çox istedadlı uşaqdır və digər 3 nəfər. Yəni bu gün Kəpəz start heyətində uşaqları bıraxdı meydana və mən deyirəm ki, Kəpəz o uşaqlara görə məğlub olmadı. Kəpəzin məğlubiyyətinə səbəb oldu ki, hansı ki təcrübəli futbolçular o gənclərə dəstək verməli idilər, onlar dəstək vermədilər. Start oyunun başlama 15 dəqiqədir ki başlamışdı, Pərvin Paşayev təcrübəli futbolçu bəlkə bir 6-7 səhv elədi. Ki birinci qolda onun geriyə ötürməsi səhv oldu, oradan getdi vuruldu. Armin Fetçi həmişə öyrəşmişi yaxşı oynayır. Çox aşağı oynadı öz səviyyəsində. Yox, sadəcə təcrübəli futbolçu deyirsən, yəni mən Sumqayıtla Kəpəz arasındakı bu günkü durumda fərqli olanlar məncə odur ki, yəni sən o veteranlar deyirsən, məsələn o təcrübəlilər, o Kəpəzdəkilər nisbətən daha formadadır. Yəni bəli, tam razıyam. Tam fikrinə razıyam. Yəni mən burada müqayisə edirəm Sumqayıtın təcrübəlilə Kəpəzin. Sadəcə mən oyun elementi olaraq deyirəm. Burada nə idi? Burada əgər meydana gənc futbolçu çıxırsa, təcrübəlilər onlara psixoloji cəhətdən dəstək olmalıdır. Çünki təbii ki, o biraz həyəcanlanacaq, səhvə də yol verəcək. Amma burada nə oldu? Faktiki təcrübəlilər gənclərə dəstək olmadı. Onlardan qat-qat pis oynadılar. Oyunun ən pisləri bir açıq statistik göstərici qoyaq ortalığa, ötürmələrdə, o qaçışında, yerində hər bir şeydə. Təcrübəlilər daha zəif oynadı nəinki gənclər. Yəni psixoloji baskını yəni, o üzərinə götürmədi. Baskını üzərinə götürmədi. Bu elə bir məqam idi ki, Bakı baxma, heyəti güclüdür. Hər tərəfdən hücum qururlar və ilk gol baxın neçənci dəqiqədə? 20-ci dəqiqədə. 20-ci dəqiqəyə qədər artıq gol yetişmişdi və girməli idi qapıya o top. Neçə dəfə oldu bəxtləri gətirdi. Bu təəssüf ki, bu məqamlarda heç kim köməyə yetmədi o gənclərə. Digər tərəfdən qırmızı vərəqə oldu oyunun əvvəlində Təbriz Hüseynli meydan tərk elədi. Daha bir çətinlik. Bütün bunlara rəğmən mən düşünürəm ki, Mahmud Qurbanov düz yoldadır. Bu gənclərlə işləməlidir. Sadəcə bu gənclərin yanında olan təcrübəlilər ya özləri daha öz necə deyim formalarına düşməlidirlər, ya yeniləri gəlib köməyə gəlməlidir ki, transfer pəncərəsindən vaxt çox qalmayıb. Burada
bəzi məqamlar da var. Kəpəzin oyunu haqqında mı o fikirlərini? Mən bir şey deyim, həbib sənin fikirlərini deyə bilmək istəyirəm. Yəni Mahmud Qurbanov heç bir yəni yerdə işləmədən birbaşa yəni tərəqqidə planlaşdırılırdı. Kəpəzə keçdi və burada ilk fikri o idi ki, çox böyük yükün altına girir. Yəni heç bir təcrübəsi olmadan. Eyni zamanda Emin'in dediyi müsbət məqamlar, yəni gənclərə güvənməsi